Son illərdə Azərbaycanın dünya idman yarışlarında göstərdiyi nailiyyətləri hər kəsə qürur hissi yaşadır. Bugün mən bütün bu uğurları nəzərə alaraq Azərbaycanı döyüş idman növlərində dünyada tanıdan 5 ən məşhur idmançımız haqqında çarx hazırladım. Bəyəndiyiniz halda çarxı bəyənib paylaşmağı unutmayın. Başlayaq. Hacı Əliyev 21 aprel 1991-ci ilin Naxçıvan şəhərində anadan olub. Güləş üzrə məşqçi olan atası Azər Əliyev Hacını hər zaman böyük idmanda görmək istəyib. Hacı öz böyük qardaşı Yaşarla birlikdə 1999-cu ildə güləşlə məşğul olmağa başlayır və ilk uğuruna 2013-cü ildə Avropa çempionatının bürünc medalını qazanaraq çatıb. Hacı Əliyev karyerasında birinci yarışına 2008-ci ilin may ayında Türkiye'nin Antalya şəhərində baş tutan yeniyetmələr arasında Qələbə Kubukunun turnirinə qatılır. Həmin yarışlarda 54 kilogram çəki dərəcəsində mübarizə aparan Hacı Əliyev turnirin bürünc medalını qazanır. Daşkənddə, 2015 Las Vegas və 2017-ci ildə Parisdə keçirilən Dünya Çempionatının qızıl medalını qazanan Hacı Azərbaycanın tarixinə ilk dəfə olaraq 3 qat sərbəst güləş üzrə Dünya Çempionu kimi adını yazdırıb. 2014-cü ilin Avropa Çempionu olan Hacı Əliyev 2015-ci ildə 1-ci Avropa oyunlarının və 2016-cı ildə Rio'da keçirilən 31-ci yay Olimpiya oyunlarının bürünc medalçısı olub. O həm də 2014, 2015 və 2016-cı illərdə Gənclər və İdman Nazirliyinin təsis etdiyi ilin ən yaxşıları mükafatına layiq görülüb. İlham Əliyevin sərəncamı ilə ilk Avropa Olimpiya oyunlarında idmanın inkişafına uğurlarına görə tərəqqi medalı ilə təltif olunur. Hacı Əliyev peşəkar idmançı olmaqla yanaşı, gözəl səsə malik olan xanəndə və piano ifaçısıdır. Belə ki, 2017-ci ildə Azərbaycan televiziya kanallarının birinin qonağı olan Hacı bu bacarığını nümayiş etdirib. Gəlmişəm otağına, boyadam səni, qara gilə boyadam səni. Hacı Əliyevin bütün bu nailiyyətlərini nəzərə alaraq, Hacı bugünkü Azərbaycanı dünyada tanıdan 5 ən məşhur idmançısı siyahısını açıq elan edir. Beş qat dünya çempionu. Uşusanda idman döyüş növündə 2 qat Azərbaycan çempionu. Bir çox beynəlxalq yarışların qalibi. Fövqəladə Hallar Nazirliyinin əməkdaşı, Qəbələ İdman Klubunun şərəfini qoruyan Pərviz Abdullayev. To the top, here I go, think I'm chosen to be the king of rock, think the people have spoken. I can hear the tick-tock of the clock, I'm in motion. So now I'm gonna pop, causing all this commotion. Pərviz 1986-cı il yanvar ayının 5-i Ağdam rayonunda dünyaya gəlib. 11 yaşından idmanla məşğul olmağa başlayan Pərviz ilk olaraq Kung Fu, daha sonra əfsanəvi Bruce Lee'nin yaratdığı Jeet Kune Do döyüş növlərinə böyük maraq göstərib. 2006-cı ilə qədər bu idman növündə özünü sınayan Pərviz daha sonralar boksa və 2007-ci ildə kickboxing ilə peşəkar məşğul olmağa başlayıb. Hal-hazırda Muay Thai üzrə keçirilən yarışlara qatılaraq özünü və Azərbaycanı dünyada layiqincə təmsil edir. Get to me.
Xarici ölkələrdən dəfələrlə təmsil etmək dəvətini alan Pərviz hamısına rədd cavab verərək Azərbaycanı digər ölkələrə dəyişməyi bir an belə düşünmədiyini söyləyib. Bugün dünyanın top 10 ən güclü muaytaçıları arasında olan Pərviz dünyanın ən yaxşısı olmağa bağlı məqsəd qoyub. Pərviz Abdullayev bu nailiyyətləri nəzərdən kənar qala bilməzdi və haqlı olaraq Qobranı Azərbaycanı dünyada tanıdan 5 ən məşhur idmançılarından biri edir. Qarşımdakının heç bir önəmi yoxdur. Başqaları üçün mən dünya çempionuyam. Kəmərlər sahibiyəm. Məndən soruşsalarsa, mən Qobrayam. Sadəcə döyüşkən Qobra. Eduard Məmmədov, Ağ Canavar. Bu idmançımızın nailiyyətlərini sadalamaqla bitirmək olmaz. 15 qat Azərbaycan çempionu, 23 qat dünya çempionu, 7 qat Avropa çempionu, dəfələrlə peşəkar Avropa, Asiya və Avrasiya turnirlərinin qalibi və daha nələr, nələr, nələr. Bakı şəhərində 1978-ci il yanvar ayının ikisi dünyaya göz açan Eduard 1993-cü ildən peşəkar kickboksinglə məşğuldur. Neftçi idman klubunun şərəfini qoruyan idmançımız hal-hazırda yarışlara həm döyüşçü, həm də məşqçi kimi qatılan yeganə idmançımızdır. Eduard Məmmədov peşəkar idmançı olmaqla yanaşı, Daxili İşlər Nazirliyində çalışır. Polis polkovnik leytinantı rütbəsindədir və öz fəaliyyətinə görə bir sıra mükafatlara layiq görülüb. Eduard Məmmədov 1997-ci ildə Azərbaycan Respublikası, 1999-cu ildə isə Beynəlxalq İdman Ustası adını almışdır. 2007-ci ildə Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin fərmanı ilə Vətən Uğrunda medalı ilə mükafatlandırılmışdır. 2014-cü ildə Eduard Məmmədov ilin ən yaxşı idmançısı adına, 5 mart 2013-cü ildə isə Azərbaycan Respublikasının əməkdar məşqçisi adına layiq görülüb. Bütün bu uğurların qarşılığı olaraq Eduard Məmmədov bugünkü siyahımızda Azərbaycanın 5 ən məşhur idmançısından biri olmağa layiqdir. Welcome to the Raft Hunter from Azerbaijan, Sabin Sabinov! Zabit Səmədov, Mowgli. Bu adı Azərbaycanda eşitməyən yoxdur desəm, düşünürəm ki, yanılmıram. Saysız hesabsız qələbələri ilə dünyanın adlı sanlı Qabir ulduzlarının önündə diz çöktürməyə məcbur edən Zabit Azərbaycanı dünyada tanıtmağa davam edir. Zabit Səmədov 21 iyun 1984-cü ildə Gürcüstanın Qardabani rayonunda dünyaya göz açıb. 10 yaşı olarkən Zabit ailəsi ilə birlikdə Belarusiyanın Minsk şəhərinə köçürülür. 9 yaşından döyüş idman növlərinə maraq göstərən Zabit 1998-ci ildən Belarusiyada Çinu klubunda Muay Thai ilə peşəkar məşğul olmağa başlayır. 2004-2006-cı illər ərzində keçirdiyi görüşlərdə mühüm qələbələr əldə edən Zabit öz adını ən güclü Qabir idmançılarının siyahısına salmağa müvəffəq olur. Zabit Fight Night Network turnirində Qabir üzrə çempion adı qazanaraq tarixi zəfər əldə edir. İdmançımızın kickboxing üzrə dünya arenalarında keçirdiyi 108 döyüşün 98-sində qalib, cəmi 9 görüşündə məqlub olub, onlardan 35-i vaxtından əvvəl Zabitin qələbəsi ilə başa çatıb. Bundan əlavə, Zabitin MMA qarışıq döyüş idman növündə 5 qalibiyyəti var.
Zabit Səmədovun azərkeşləri arasında ən yadda qalan döyüşü şübhəsiz ki, Qabir əfsanəsi Badr Hari ilə 2014-cü ildə Axmat turnirində qarşılaşmasıdır. Həmən görüşdə Zabit Badr Harini 2-ci raundun 59-cu saniyəsində nokdaun salaraq möhtəşəm qələbə qazanmışdır. Gəlin birlikdə həmən döyüşün o anını birgə seyr edək. Badr Hari, podyomov, solnichnoye spletenie, uppercut, xorosh! Nokdaun nomer 2! Да встанет, конечно. Нет? Нет. Не встает. Не встает Бадр Хари. Понимаю, что здесь не... Onu da xatırladım ki, Zabit Çeçenistanın prezidenti Ramzan Qadirovun xahişi ilə keçmiş prezident atasının adını daşıyan Ahmat klubunun şərəfini qoruyur. Şübhəsiz ki, uğurları, qələbələri nəzərə alaraq, Zabit bugünkü Azərbaycanın 5 ən məşhur idmançımızın siyahısında özünə yer tapır. Rafael Ağayev dünyanın ilk və tək 5 qat dünya çempionu, 10 qat Avropa çempionu, 5-ci dan qara kəməri, karate üzrə Azərbaycan yığmasının kapitanı, 9-cu dünya oyunlarının və dünya döyüş növləri üzrə çempionu, 2015-ci ildə ilk dəfə Bakıda keçirilən Avropa Olimpiya oyunlarının qalibi, bir çox karate üzrə çempionatların iştirakçısı və ilk yerin sahibi. Karatenin canlı əfsanəsi. Bu siyahını hələ də davam etmək olar. Rafael Ağayev karatenin brilliantıdır. Bu sözləri Dünya Karate Federasiyasının prezidenti Antonio Espinosa səsləndirib. Rafael Ağayev 1975-ci il mart ayının 4-ü Sumqayıt şəhərində anadan olub. İdmana 4 yaşında başlayıb. İlk gündən məşqçisi olan Rafael Məmmədov onun məşhur idmançı olacağını söyləmişdir. Bu 1997-ci ildə ilk dəfə milliyə çağırılan Rafael o illər ərzində yığmada ən gənc idmançımız idi. Baxmayaraq ki, 20 ildən artıq vaxt keçir, mən hələ də yığmanın üzvüyəm, amma indi ən yaşlısı kimi, deyə Rafael o illəri xatırlayır. Çox adam elə Rafaelin gözəl həyatından danışır. Yalnız onlar bilmirlər ki, mən 7 yaşından əziyyətlər çəkərək bu yerə çatmışam. Dostlarım dərsdən sonra dincələb küçədə oynayan zaman mən evə gəlib həyətimizdə düzəltdiyimiz turnikdə məşq edirdim. Döyüşlərin birində mənzədə alan zaman öz ailəm belə məni yarışlardan uzaqlaşmağa çağırıb, məşqçi kimi fəaliyyət göstərməyə çağırırdı. Lakin mən 2015-ci ildə ZTT-dən sağalıb Avropa çempionu olaraq hər kəsə sübut etdim ki, Rafael istədiyinə nail olacaq.
Şübhəsiz Rafael Ağayev Azərbaycanın və dünyanın canlı əfsanəsi olaraq bugünkü ən məşhur 5 idmançımızın siyahısını bağlayır. Bu da mənim Azərbaycanı dünyada tanıtdıran 5 ən məşhur idmançımız haqqında hazırladığım çarx idi. Kanala abunə olub bəyəndiyiniz halda like düyməsini, videonu sosial şəbəkələrdə dostlarınızla paylaşmağı və şərhlərdə kanalda görmək istədiyiniz növbəti mövzuları bildirməyi unutmayın. Hələlik!